Havalimanı Mərdəkan yolunun Suraxanı dairəsi adlanan hissəsində ağır yol nəqliyyat hadisəsi baş verib. Qalatv xəbər verir ki, Mərdəkan istiqamətində hərəkətdə olan Mercedes markətli yük avtomobili Ayşən LTD şirkətinin müvəqqəti istismarında olan 171 nömrəli müntəzəm marşrut xətti üzrə sərnişin avtobusuna çırpılıb. İlkin məlumata görə hadisə yük avtomobili sürücüsünün sükan arxasında yuxulaması səbəbindən baş verdiyi bildirilir. Belə ki, sürücü yuxuladığından avtomobil idarə etmədən çıxaraq avtobusa dəyib, nəticədə avtobus aşıb. Qəza nəticəsində sərnişinlər arasında ölən və xəsarət alanlar var. Bakı Şəhər Təcili və Təxirə Salınmaz Tibbi Yardım Stansiyasından Sfera Aza verilən məlumata görə aeroport yolunda baş verən yol nəqliyyat hadisəsində saat 08:00 olan məlumata əsasən 20 nəfər müxtəlif xəsarətlərlə xəstəxanaya çatdırılıb. Əlavə məlumat veriləcək.